Biz yaşlı nesli qorumalıyıq ki, gənc nesil də məhz onlardan ibrət dərsi götürsün və bizim teatr ənənəmizi davam etdirə bilsin. Bu fikirlər 1974-cü ildə xalq artisti Mustafa Mərdanov tərəfindən səsləndirilmişdi və bugün də aktuallığını itirməyib. Və məhz bu fikirlər Azərbaycanda keçirilən ilk teatr forumunun ikinci panel müzakirəsində səsləndirildi və bundan əlavə digər milli teatrımızın həm problemlərindən, həm də uğurlarından danışıldı. İndi isə istərdim xalq artisti Nurəddin Mehdixanlı ilə həm söhbət olaq və məhz bu fikir ətrafında bir müzakirə aparaq. Xoş gördük Nurəddin müəllim. Sizin istərdim fikirlərinizi öyrənək bununla bağlı. Mən bayaqları çıxışımın əvvəlində bir şey söylədim ki, bəlkə də bu Azərbaycan Milli Teatrının sonuncu döngüdə son şansıdır. Ömür qazanmaq üçün, yaşamaq üçün, ömür qazanmaq üçün. 150 ildə bundan sonra yaşamaqdan ötəri. Çünki kifayət qədər ciddi bir toplantıdır. Kifayət qədər ciddi məsələlər müzakirə olunur. Teatr bir canlı orqanizmdir, dedilər, bəli. Və bu orqanizmin harası ağrıyır, onu bizdən yaxşı kimsə bilə bilməz. Onu öyrə bizim üçün bu şərait yaradılıb, Mədəniyyət Nazirliyi tərəfindən, Heydər Əliyev Mərkəzi tərəfindən ki, biz burada ağrılarımızı, problemlərimizi söyləyək. Məsələ yaşlı, gənc məsələsi deyil. Məsələ sadəcə olaraq yaranmış problemlərdən çıxmaq yolunu aramaqda fərqli-fərqli yanaşmalardır. Biri deyə bilir ki, tutaq ki, yaşlı nəsillər teatrdan getsinlər, gənc nəsillər gəlsin onların yerinə. Bu yol deyil, bu xilas yolu deyil. Və yaxud yaşlılar ancaq qalsınlar yerində, gənclər teatra buraxılmasın və yaxud ikinci, üçün dərəcəli yerlərdə qalsınlar. Bu da çıxış yolu deyil. Bu vahid orqanizmdirsə, biz bir yerdə bu savaşın içindən çıxacaq. Sabah Şeyx Sənan qoyuruqsa, bizə orada Şeyx Sənanla bərabər, Xumarla bərabər, həm də orada şeyhlər var, yaşlılar. Onlar da bizə gərək olacaq. Bilirsiniz necədir? Olanlar Heydər Əliyevin Azərbaycan teatr haqqında dediyi bir söz var. Mən bu teatrı çox sevirəm. Və bu ötəri bir sevgi deyil. Çünki mən burada hər kəsi çox yaxşı tanıyıram. Hər kəsi bir-bir tanıyıram. Aktyorları qoruyun. Çünki onlar kənar üzdən səhnədə çox xoşbəxt görünə bilərlər. Amma səhnə arxasında onların çox ağrılı, çox çətin həyatları var. Başqa bir, bu yaxınlarda bizim prezidentimizin bir çıxışı oldu. Bizə Avropa dəyərlərini sırayırlar və deyirlər ki, ağ bir çay, ağ saqqal sözləri sıradan çıxarılsın. Əgər bir cəmiyyətdə böyük olmayacaqsa, ağ saqqal olmayacaqsa, ağ bir çay olmayacaqsa, biz özümüzə məxsusluğunu necə qoruyub saxlaya biləcəyik? Əgər Azərbaycanda milli teatrın ənənələrini yaşada bilməyəcəksə və orada hər kəsin yeri olmayacaqsa, o teatr normal inkişaf eləyə bilməz ki. Mən 23 yaşında Akademik Milli Dram Teatra gələndə orada çox yaşlı aktyorlarımız vardı. Və indiki kimi deyildi münasibət. O vaxt onların pis deyil sözünü qazanmaqdan ötəri, dəridən qabaqdan çıxırdıq. Yaxşı demirdilər onlar. Amma indi biz gənclərimizi bilirsiniz nə edirik? Şəxsən mən otururam, tamaşalarına baxıram. Gedirəm, təbrik edirəm, gözəl idi, hər şey yaxşı idi. Niyə? Çünki mənim həyatım onlarda davam edəcək. Əgər məndən sonra bu teatr yaşayacaqsa, Azərbaycan teatr olacaqsa, mən də yaşayacam. Əgər o teatr olmayacaqsa, bugünün gənc nəsli o estafeti əlinə götürüb aparmayacaqsa, sabah mən də olmayacam. Deməli, ən çox biz maraqlıyıq, ən çox yaşlı nəsil maraqlıdır ki, Azərbaycan teatrı yaşasın sadəcə olaraq, amma bir yolla. İstedadlı gənclərlə, peşəsinin ustaları ilə Azərbaycan teatrını yaşatmaq olar. Sadəcə aktyor diplomu almışla yox. Bu günləri aktyor diplomu almışlar əsil mənada peşəkar olan, usta olanların üstündə bir yükdülər, əlavə yükdülər, teatrın büdcəsinə yükdülər. Deməli, nə edəməli teatrların truppasını formalaşdıranda? Biz İstedadlı və peşəkarlara meydan verməliyik. Onları cəlb eləməliyik. Həsənin qəfəri Məhmədin dayısı oğlu əmsi oldu. Ona görə yox. Çünki bizdən əvvəlkilər o cür rəftdir. Adil İskəndərov Sovet dönəmində Azərbaycan Dövlət Dram Teatrını akademik statusunu necə qazandırmışdı?
Çünkü orada herkesin rolünü vermişti. Herkesin işini vermişti. Bugünlere bizim tiyatronun rehberleri tiyatroda her aktörün işini verse, layık olduğu rolünü verse, her şey adalet prensibiyle olsa, vallahi billahi tiyatro idare edilmeye ne var ki? Tiyatroda yaratıcılık atmosferi sağlamlaşar. Biz birinci növbede ahlaklı ve adaletli olmayı bacarmalıyız. Birbirimize münasibette, peşemize münasibette. Bakın toplaşmışız buraya, dertlerimizi söylüyoruz. Ama çok rahat, arkayın. Yaşı gazet sayfalarında, saytlarda filanlarda birbirinizi söyüp tehkir niye iniyorsunuz ki? Gelin sözünüzü burada deyin. O zalda ne kadar adam vardı birinci sitede? Dolmuştu, ayakta duranlar vardı. Neden? Çünkü yüksek Çinli devlet memurları hamısı buradaydılar. Ha, onların müeyyen hissesi gedenden sonra o zaldakiların da müeyyen hissesi çıktı gitti. Siz özünüzü göstermeye gelmiştiniz, yoksa derdinizi, problemi hallelemeye gelmiştiniz. Biz bunları demeliyiz. Çok garibedi ki. Bazen yakasını cıranlar, ya birinci hisse bitti, çıktılar gittiler. Problemler indi müzakere olunur. Bundan sonra müzakere olunacak. İştirak edin, sözünüzü deyin. Ama çıkıp gazet sayfalarında ne bileyim orada burada sahte filan de besmekanda ağı da kara de, karanı da kara de yanlış şeylerdi. Biz bir gemideyiz. Biz eğer açık denize çıkmak istiyorsak hamımız o geminin açık denize çıkmağına çalışmalıyız. Ve bunun için bizim bütün imkanlarımız var. Aktör potansiyelimiz de var, rejissör potansiyelimiz de var ve devletin hakikaten de dikkat ve kaygısı var. Sadece yine de diyorum, ahlaklı ve adaletli olmak yeter ki biz hayatımızda, bütün hayatımızın bütün sahalarında yeni merhaleye çıkabiliriz. Çok sağ olun. Teşekkür ederim size. Hakikaten de halk artistimiz Nurettin Mehdixanlı'nın dediklerinden bir daha emin olmak olar ki bizim tiyatr büyük bir mektep yolu keçib ve öyle keçecek de. Qeyd edim ki, Azerbaycan'da geçirilen ilk tiyatr forumu bugün işini yekunlaştırır. Sabah yeniden devam edecek. Bizden bugünlük bu kadar. Real TV'ni izlemeye devam edin.